Digər məsələ xroniki prostatitlərdə CD ifrazı problemidir. Bildiyimiz kimi CD kisəsindən CD kanalı xaric olduğu yerdə CD kisəsinin aşağı nahiyəsində prostat vəzi CD kanalını əhatə edib, ona görə prostat vəzinin bir balaca böyüməsi kanalı sanki sıxır, kanalı qıcıqlandırır və kanalın həmin nahiyəsində CD ifrazı problemlərinin yaranmasına səbəb olur. Və bu da kişilərdə müəyyən simptomların, bəlirtilərin, əlamətlərin üzə çıxmasına gətirib çıxardır. CD ifrazının əmələ gəlməsində, CD ifrazının xaric olmasında, CD-in xaric olmasında simptomlar yaranır. Bu simptomlar çətin CD ifrazıdır. Nikturiya dediyimiz gecələr CD-yə qalxma bir və ya bir neçə dəfə və yaxud da dizuriya dediyimiz CD-in deməli, xaric olmasında yaranmış pozulmalar. Məsələn, çətin CD ifrazı, sanki pasiyent özündə hiss edir ki, CD ifrazından sonra CD tam xaric olmadı, CD müəyyən hissə orada qaldı və ya CD dar kanaldan keçir, sanki ifraz olunur və ya xaric olunur, amma çətinliklə xaric olunur, xəstə özünü sıxmağa məcburiyyətində qalır ki, CD xaric olunsun və ya ifrazat zamanı yandırma, göynəmənin əmələ gəlməsi halları CD ifrazının çətinləşməsi ilə bərabər CD-in xaric olmasında normal insanda da CD xaric olarsın, CD-də xaric olma həzzi, yəni rahatlaşması, boşalması halı xəstədə müşahidə olunmur, xəstə sanki CD-in boşalmasından narahat olmur, müəyyən müddət sonra yenidən CD ifraz eləməyə məcburiyyətində qalır və yaxud da CD-yə xaric edərkən görür ki, yəni qırıq-qırıq və kəsilmiş CD ifrazı, həmçinin CD-in belə deyək, az miqdarda olması, tez-tez CD-yə çağırış, bunlar xroniki prostatitin əlamətləridir. Ümumiyyətlə, xroniki prostatit əlamətlərində CD problemləri ola da bilər, simptomsuz gedən hallarda CD ifrazı problemləri olmaya da bilər. CD-in rəngində müəyyən dəyişikliklər yaranır, xroniki prostatit və xroniki prostatitin kəskinləşməsi və hətta kəskin prostatitdə iltihab prosesinə əlaqədar CD-in rənginin tündləşməsi halı baş verir. CD-in rənginin tündləşməsinin nəticəsində CD-də nəinki tündləşmə, həmçinin siz görə bilərsiniz ki, CD-in içində deməli, sap formasında, pambıq formasında ağ əlavələrin əmələ gəlməsi, sanki çöküntü kimi əlavələrin əmələ gəlməsi, bu prostat vəzi və toxum kisəciklərinin məhsuludur, xaric olma məhsuludur, iltihablaşmış məhsuludur, hansı ki CD-də özünü biruzə verir. CD-in kəskin yandırması və az maye qəbul edən kimi CD-yə qaçma hissi də, çağırış hissi də prostat sit və prostat vəzinin iltihab xəstəliklərinin əlamətidir.